Salam hörmətli izləyicilərimiz, biz bugün hal-hazırda Şüvalanda Mir Mövsüm Ağanın ziyarətgahından aşağıda möhtəşəm bir görürsünüz villaların küçəsində, villalar yerləşən bir küçədə, düz qapıya kimi asfalt olan küçədə 24 sot torpağın içərisində yarı tikilmiş bir mərtəbəli, yarı tikilmiş bir torpağımızın, torpaq qiymətinə satılan bir evimizin, yarı tikilimizin təqdimatına gəlmişik. Torpağımızın sotu 24 sotdur. Sadəcə həyətdə işlər görülüb, mən sizə deyəcəm indi, göstərəcəm. 24 sot torpaqdır, sənəd kupçadır. Qiymət demək olar ki, mən sizə qiyməti də söyləyəcəm bu videonun axırında. Torpaq qiymətinə bütün bu görülən işlər, hamısı demək olar ki, torpaq qiymətinə satılır. Bu ev görürsünüz, buradan hasar çəkilib belə bir. Bu iki yerə bölünmüşmüş, yəni ki, ev sahibi həm özləri üçün iki ev, bir qohum, iki qardaş, yəni biri burada olacaqdır, biri də arxada. Arxadakı ev görürsünüz, birinci mərtəbə tikilib, 240 kvadratdır. Amma o ikinci mərtəbəsi də nəzərdə tutulub, ikinci mərtəbədə olacaqdır, olacaqdır, deməli 480 kvadrat. Buranı görürsünüz, bura boş yerdir. Buradan belə hasar tikilib, yarı hasardır görürsünüz. Bura hasar da qalxacaqdır, gələcəyinə belə bir fikir, proyekt olub. Buradan isə arxa tərəfə yol verilmiş. Yəni ev yiyəsi obusu arxa tərəfə yol verilmiş. Bu bir, amma bunu indi pütöl satılır. 24 sot yarı o tikili evlə bir yerdə tam pütöl satılır. İndi siz hal-hazırda bir dənə tam olaraq təmir baxın. Mən indi evin içərisində gedib evin içərisində sizə təqdim eləyəcəm. Necə tikilib, nə? Biz hal-hazırda evin inşa edilən evin qarşısında yox. Burada hovuz nəzərdə tutulub. Görürsünüz, bura qazılıb. Burada hovuz olacaqdı, böyük bir hovuz. Bundan əlavə olaraq görürsünüz evin qarşısı, orada veranda inşa edilib. Biz də möhkəm görürsünüz, daşlarla möhkəm, yəni betonla inşa edilmiş bir evdir. Proyekt yəqin ki, gələcəyinə kim istəsə proyekt dəyişməz. Çünki gözəl bir proyekt verilib bu evə. Tam olaraq görürsünüz, biz o yoldan bura 24 sot torpaqdır. 360 min manata bazara çıxarılıb ev sahibi tərəfindən. Sadəcə olaraq inşa etdirmədi, saxladı inşanı, satılır. Satılır ki, başqa bir fikir oldu ev yiyəsinin, ev sahibinin. Ona görə ona uyğun olaraq satmaq istəyir. Keçək indi biz hal-hazırda evimizin içərisində. Bura görürsünüz, bura veranda. Veranda kimi inşa edilib, bura düz evin qarşısına baxır. Sonra bundan əlavə olaraq burada böyük bir yataq otağı, yataq otağının özünün şəxsi sanuzeli var, görsün. Hamısı görsünüzdə qalın daşlarla, yəni kubiklə inşa edilib. Çöl kubiklər hamısı boşa daşdır, içərilər isə təkdir. Burada yenə də bir dənə əlavə olaraq yenə də yataq otağı var. Burada bura evimizin giriş qapısı olacaq, görürsünüz. Giriş qapı, yanında pəncərələr, balaca pəncərələr, holdur. Holdan girdin içəri, sol tərəf böyük bir qonaq otağı, sonra ondan sonra yataq otağı. Burada bir təzədən yenə də ümumi olaraq sanuzellər, ayrı-ayrı sanuzellər inşa edilib burada. Burada yataq otağı var, sonra bundan əlavə olaraq burada da yenə yataq otağı var. Böyük bir proyektdir, çox böyük bir proyektdir. Yəni təzə proyektdir amma. Sonra burada da, bura isə mətbəx. Bura isə mətbəxdir. Mətbəxin qarşısında belə bir veranda inşa edilir, teras. Burada teras olacaq, veranda üstü bağlı, birbaşa hovuzun qarşısında. Çox sağ olun, minnətdaram. Kim istəsə bizi ilə əlaqə saxlasın oradakı nömrəndən. Yenə deyirəm, sənəd kupçadır, 360 min manata satışa çıxarılır. Buyurun, bizə zəng edin. İnşallah kim alarsa davam elətdirər. Gələcəyinə çox gözəl bir bağ çıxacaq burada, 24 sotda. Gələcək ki, onu da deyim ki, bölmə yenə ki, alan adamın fikrinə baxın. Çox sağ olun, minnətdaram sizə. Kanalımıza abunə olmağı, like eləməyi və paylaşmağı unutmayın. Minnətdaram.